narkotik vasitə və patı şüşə kimi tanınan psixotrop maddənin qanunsuz dövriyyəsi ilə məşğul olan 16 nəfər rayon sakini saxlanılıb. Lənkəran rayon polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri ilə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Valeh Bayramlı saxlanılıb. Onun üzərindən 147 qram psixotrop maddə metamfetamin və 105 qram narkotik vasitə heroin bir ədəd elektron tərəzi aşkarlanaraq götürülüb. BİN-in mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə rayon polis şöbəsinin cinayət axtarış bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə rayon sakini 57 yaşlı Ramiz Nəciyev şübhəli şəxs qismində saxlanılıb. Hal şahidlərinin iştirakı ilə onun yaşadığı evə baxış keçirilən zaman oradan selofan torbalarda qablaşdırılmış ümumi çəkisi 5 kilogram 225 qram olan qurudulmuş marixuana bir ədəd tərəzi və müvafiq sənədləri olmayan ov silahı eləcə də evin yaşayış olmayan otaqlarının birindən qoruması üçün saxlanılan 18 ədəd çətənə bitkilərə aşkar edilərək maddi sübut kimi götürülüb faktlarla bağlı araşdırma aparılır.